təəssüf ki, indi də vaxtilə pul verib saxta vaksin pasportları alanlar indi də deyir ki, deyirlər ki, onlar adam axtarırlar ki, təzədən doğurçu vaksin vurdursunlar. Çox maraqlı bir məsələ yaranıb. Pul verib saxta COVID pasportu alan şəxslər yoluxma sayı qalxan kimi həqiqi vaksin axtarırlar. Bu iddiaları Kanal 13-ə müsahibəsi zamanı jurnalist Raminə Eyvaz qızı səsləndirib. Dövlətin etibarını sarsan, səhiyyə sisteminə inamsızlıq yaradan bu hallar barədə Rüfət Muradlı da müsahibə zamanı fikirlərini bölüşüb. Çox adam deyir ki, adam vaksin pasportu artıq xəstələnmə sayını görəndən sonra qorxuya düşüblər və həmin adamlar xüsusi şəxslər axtarırlar ki, doğurçu vaksinlərdən istifadə eləsinlər. Bu nə deməkdir? Bu, başa düşməli, gedib pasport alırlar, pul verib pasport alırlar, yəni nə deməkdir bəli, bu? Bəli, o, bəli, saxta şəkildə bilirsiniz də, bu yaxında 5 nəfər həkimi tutdular, tibb işçisini tutdular buna görə, saxta vaksin pasportları verdiyinə görə, sertifikatla verdiyinə görə. İndi də həmin şəxslər... Yine qoymuşsunuz siz. İndi də həmin adamlar... Bu küçədə gedib bazardan alması bir şey deyil. Bu Səhiyyə Naziri, bu təbib nəyə baxır ki? Necə ola bilər saxta pasport versin? Mən məsələn COVID tutmuş birisiyəm, dekabr ayında COVID tutmuşam. İyun ayının sonuna qədər 6 ay gözlədim. Sonra səfərdə idim. Gəldim, Pfizer-ə növbə mələ çatmayıb, ayın 20 günündə çatacaq. Mən düşünürəm ki, bunu vuracaq. Tamam. İndi insanlar inanmır. İnanmır, sonra da məhdudlaşdırmalar var, o birisi var, bu birisi var. Niyə inanmır insanlar? Çünki yalan danışıblar, statistikalar saxtadır. Ölkədə futbol turniri keçirirlər, statistikaları endirirlər. Futbol turniri bitir, ondan sonra statistikaları qalxır. Belə ki, olmur. Ümumiyyətlə, təbibin açıqlamalarına, mövqeyinə niyə insanlar inanmır? Arzu xanım, bəlkə sizdən bu fikrinizi eşitmək maraqlı olar. Mən...